Hərdən yatmamışdan qabaq tövsiyə edirəm sizə qardaşlarım, dəyərli bacılarım. Bir oturur, bir belə deyək də, gözünüzə yuxu getməmişdən qabaq bir Allahın verdiyi nemətləri xatırlayın. Gör nələr verib sənə. Bir tövsiyə edirəm sizə. Heç olmasa həftədə bir dəfə. Nə verib mənə? Bu sevgi gətirən amillərdən biridir. Allah Musa peyğəmbərə dedi ki, Musa, əhbibni və həbbibni, sevdir məni, sev məni və sevdir məni. Sevi bildim. Necə sevdirim ya Rabbəl aləmin? Fəzəkkirhum bi ni'məti və alai. Nemətlərimi xatırlat. İnsanlara deyən bunları verib Allah sənə. Mən ilə yaratmışam onları ki, neyməti gördüyünü incələn, mənə aşıq olacaqlar. Sevəcəklər. Və məhəbbətləri olacaq. Və bəzi neymətlər də var gizlin deyə qalıb kənarda xəbərimiz yoxdur. Bir dəfə də olsun şükrünü verməmişik. Vay o gündən, o neymət ki, bir dəfə də olsun şükrünü verməmişik, bəlkə də qiyamət günü bizdən şikayət edəcək. Bir oturun fikirləşin, çıxsınlar üzə. Əzhərə ayədə ni'məhu zahirətən və batinə. Allahın bəzi neymətləri aşkardır, görünür. Hələ görən kimi görürsən, bəziləri gizlin qalıb altında, görmürsən. Görmürsən.